So, bir sarık okuma kent kitaphanasının kitaphanası Emre Ulafido. Ben bugün size Şehit Namık Karayip hakkında mevzumat vereceğim. Karayip Namık Karaoğlu, 1979 yılında Uçar Ayı'nın Kazlama kendini anadan olur. Orta mektebi Kazlama'nın bir numara mektebini bitirir. Mektebi bitirdikten sonra Şemkir'e hərbi xidməti yola düşür. Hərbi xidmətini bitirib, ailəsinə geri dönüb. Ailə həyatı qurub və bir qız övlad olub. İkinci Qarabağ müharibəsini başlayanda vətən olan Sevgis Namiqi bir daha vətən xidmət etməyə çağırıb və o bu çağırışda canla başla qəbul edib. Vətən canından əziz bilib, vətən üçün yumruq kimi birləşənlərdən biri olub. Müharibənin ilk günlərində cəbhədə olan Namiq ailəsi ilə telefon danışıqlarından deyirmiş, mən döyüşə gəlmişəm, şəhid olsam ağlamayın. İlə Axıncı danışığı da 30 sentyabr günü olub. Ondan sonra Namiqdən xəbər çıxmayıb. 2 aydan sonra axtarışdan sonra Gizir Qarayev Namiq Qaraoğlu'nun şəhadətə ucaldığı şəhid olduğu xəbərini aldıq. Və dekabrın 21-də doğum boya başa çatdığı Qazlama kəndində torpağa tapşırıldı. Şəhidlər bizim üçün əbədidir, əzizdir. Onlar üçün nə desək azdır. Çünki onlar bizlər üçün canlarından keçiblər. Mən də şəhid əmim Nəsiminin timsalında bütün şəhidlərin ruhunun qarşısında baş əyirəm. Şəhidlər ölməz, vətən bölünməz. Yarının gözleri